وما أرسلنا من قبلك إلا رجالا نوحي إليهم فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. Namaz qılmayan insanları dəvətdə ilk öncə nəyədən başlamalı? Qurandan, hədisdən. Namaz qılmayan insanlara birinci Allahın əzəmətlərini çatdırmaq lazımdır onlara. Allahın yeri göyü yaratdığını və hər bir şeyi idarə etdiyini və bizi də boş, başı boş buraxmadığını onlara çatdırmaq lazımdır. Və bizi yəni müəyyən bir vəzifələrlə vəzifələndirdiyini. Quran-ı Kerimdə Yüce Allah nə buyurur? وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən insanları və cinləri ancaq mənə ibadət etməsi üçün yaratmışam. Etmələri üçün. Sən bunu çatdırırsan, gözəl bir şəkildə, görürsən, Allah bizi özünə ibadət üçün yaradıb. Sənin üçün fardul-ayn, yəni tərk etməyin heç vaxt mümkün deyil. Hətta xəstə də olsan, yataq xəstəsi də olsan, sən namazı tərk etməli deyilsən. Rahatlaşdırıb uca Allah. Peyğəmbər s.ə.v buyurur, yəni, ayaq üstə qılan, oturaraq, uzanaraq. Yəni, rahatlaşıb, çox rahatdır. Heç kimə də üzr deyil, yəni. Yəni, ağlı başında olan, həddi buğa çatan adama heç kimə üzr deyil ki, yəni, namazı tərk etsin. Sən bunu gözəl bir şəkildə başlarsan, bilir, Allahı əzəmətləşdirirsən onun gözündə və sonra Allahın onu nə üçün yaratdığını ona izah eləyirsən. Boşu-boşuna yaratmayıb. Uca Allah boşu-boşuna yaratmayıb. Hər bir şeyin bir hikməti var. İnsanların da yaranmasında hikmət Allaha ibadət etmələridir. Onu çatdırırsan. Yəni, insanlarla, dəvət olunanlarla bu məqamda müxtəlifdir, əziz qardaşlar. Bəzi insanlar xeyri dərhal qəbul edir. Xeyrə meyillidir. O cür insanlara ancaq sən əmrləri çatdırırsan, qadağaları çatdırır. O dərhal əməl edir. Deyirsən, məsələn, içki haramda tərk edir. Deyirsən, namaz qılmaq vacibdir, namaz qılır. Oruç tutmaq vacibdir, oruç tutmaq. Bu insanlar xeyrə meyilli olan, xeyri tez qəbul edən insanlardır. Bunlarla ancaq xeyri çatdırırsan, şərdən çəkindirirsən. Yaxşı əməlləri əmr edirsən, ona buyurursan, pisliklərdən çəkinir. O dərhal bunu yerinə yetir. İkinci qrup insanlar həm xeyrə meyilli olan, həm də şərə meyilli olan insanlardır. Günahlara və s. Bu cür insanları sən həm müjdəliyirsən, həm də qorxudursan. Məsələn, ona etdiyi günahın əzabının şiddətini ona çatdırırsan. Cəhənnəm əzabında şiddətini ona çatdırırsan. Sən bu əməli edirsən, bu günahı eləyirsən, bu günahın aqibəti var, bu günahın cəzası var. Qorxudursan cəhənnəmlə. Və həmçinin cənnətlə də müjdəliyirsən. Deyirsən, məsələn, amma sən bu əməli tərk eləyib, məsələn, namaz qılsan, oruç tutsan, sənin yerin cənnət olacaq. Allah sənin keçmişdə də olan günahları hamısını bağışlayacaq və sənə, məsələn, cənnətin ən gözəl yerlərində sənə məkan verəcək, rahat olacaqsan və s. Yəni, cənnətin nemətlərini ona başlasan sadalamağa. Həmçinin hətta bu dünyada iman nemətini, imanın insanın qəlbinə verdiyi o rahatlığı çatdırırsan ona. Yəni, cəhənnəmlə qorxuzursan, cənnətlə müjdəliyirsən. Hansı insanlardır bunlar? Həm xeyrə, həm də şərə meyilliliyi olan insanlar. Üçüncü qrup insanlar isə şərri sevən, xeyri isə sevməyən insanlardır. Yəni, şərri sevir ancaq, şərrə meyillənir, xeyrə meyillənmir. Bunlarla necə? وَجَادِلْهُمْ بِلَّتِ هِيَ اَحْسَنْ Onlarla ən gözəl bir şəkildə mücadilə elə. Onlarla ən gözəl bir şəkildə mücadilə etsən, mübahisə etsən. Davadalaş eləmirsən. Təhqir, söyüş və s. Yox, qətiyyən olmaz. Ən gözəl bir şəkildə mücadilə etsən onlarla. Quran ayələrini gətirirsən, dəlilləri gətirirsən, istər, əgər məsəl üçün dünyavi şeyləri qəbul edirsə, kainətin yaranmasını və s. bundakı bir hikmətin. Necə ola bilər ki, bizim ətrafımızda İstifadə üçün olan hər bir şeyin bir məqsədi var. Elə bir şey yoxdur ki, o müəyyən bir şey üçün şeylənməsin, istehsal olunmasın. Necə ola bilər ki, uca Allah bu cür kamil bir varlıq yaradıb, gözəl bir varlıq yaradıb boşu-boşuna? Xeyr. Boşu-boşuna deyil, vallahi. Hər bir şeyin yaranmasında hikmət var.
Və ən hikmətli olan da Uca Allahdır. Uca Allah heç bir əməli boşu-boşuna etmir. Yaratdığı heç bir şeyi boşu-boşuna yaratmayıb. Və insanı yaradıb, insanı heyvanlardan, daşdan, ağaçdan, cansız varlıqlardan yəni fərqləndirib, insana şuur verib, ağıl verib, yaxşını pisdən seçmə qabiliyyəti verib və həmçinin onu müəyyən əməllərlə mükəlləf eləyib. Bu əməllərdən də ən vaciblərindən biri namazdır. Heyvanlara, ceyrana, cüyürə, göyərçinə bu əməllər vacibdir. Niyə? Çünki o ağlı yoxdur, şuuru yoxdur. Allah onları mükəlləf eləməyib bununla. Çünki o əslən bunun nə olduğunu heç anlamır. Düzdür? Şuur verməyib ona. Düzdür. Heyvanların da, quşların, ağaçların da özlərin zikirləri var. Onlar da Allahı təsbih edirlər. Amma bunun keyfiyyətini biz bilmirik. Onlar bunu, yəni insanlar kimi şuurlu deyil onlar. İnsanı mükəlləf eləyib Uca Allah. İnsanı mükəlləf eləyib və onu ibadət üçün yaradıb. Ki, özünə ibadət etsinlər. Gözəl bir şəkildə yəni bunları başa salmaq lazımdır. Mən baxırsan hansındandır. Biri hər şeyi xeyirlə qəbul eləyirsə, gözəl bir şəkildə onu öyrədirsən. Yox, biraz ikinci mərhələsə, mövizətin həsənə, gözəl mövizə. Qissələr. Bəli, gözəl misə, hikmətlə, gözəl mövizələrlə onu başa salırsan. Üçüncü qism isə artıq ona nəysən, mübahisə edirsən, onu yəni ki, haqqı ona çatdırırsan. Əmin etmək. Əmin. Allah sizdən də razı olsun. Allah sizə bərəkət versin. Məclisi də təşkil edən Allah razı olsun qardaşlar. Allah onun malına, mülkünə, əhlinə bərəkət versin. Sizləri həmişə belə mehriban eləsin. Allah subhanahu wa ta'ala sizləri ən gözəl, ən xeyirlərə müvəffəq eləsin. Şərdən, şər əhlindən, parçalanmaqdan, ixtilafdan çəkindirsin, sizi qorusun. Əmin. Subhanəkə Allahümə, həmdik əşhədən lə iləhə illə əntə əstəğfurukə və tuğləyək.